Düşmənin bir neçə texnikasını və canlı qüvvəsini məhv edərkən 6 güllə yara salmasına baxmayaraq 5 saat düşmənə qarşı döyüşən Qazi Elnur Fəqani oğlu Cəfərovdan danışacağıq. Xüsusi təyinatlı qüvvələrin başçavuşu Cəfərov Cəbrayıl, Kəlbəcər və Füzuli istiqamətlərində gedən ağır döyüşlərdə iştirak edib. Vətən müharibəsi başlayanda o bütün çətin tapşırıqların öhdəsindən gəlib və istehkamçı kimi böyük şücaət göstərib. Füzuli rayonunun işğaldan azad edilməsinin ardınca Elnurun da içərisində olduğu qrup Cəbrayıla göndərilir. Cəbrayıl istiqamətində düşmənin hiləsi ilə üzləşən əskərlərimiz pusquya düşür. Elnur 6 güllə və bir neçə qəlpə yarası alsa da düşmənə qarşı rəşadətlə döyüşür. Elnur döyüş yoldaşlarının köməyi ilə təhlükəsiz yerə köçürülərək əməliyyat edilib. Elnur kimi yüzlərlə igid oğullarımızın canı və qanı bahasına ərazi bütövlüyümüzün təmin edilməsi və işğal altında olan torpaqlarımızın azad olunması uğrunda vətən müharibəsində qələbə qazandıq. Bu yolda canından keçən bütün şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə şəfa diləyirik.